Sizin yüzünüzü gecesi burada. Kurban olurum demeyin. Size işin eylemeyeceğim. Ben diyelim korkunç. Azerbaycan'a kulak as. Hem milyonlar kart pul gelir. Servet gelir. Niye Azerbaycan vatandaşı bu vaziyette yaşıyor? Bakan yoktur. Hövsan kəsəbəsi Abdullayev küçəsi 24-ün Vanda yaşayan sakinlər binanın qəzalı vəziyyətdə düşdüyünü və aidiyyatı qurumların heç bir tədbir görmədiyini deyir. Artıq 7 aydır ki, bina qəzalı vəziyyətdədir. Hətta sakinlər binanın hər an uçacağından ehtiyat etdikləri üçün həyətdə çadır qurub orada yaşayırlar. Sakinlər deyir ki, aidiyyatı qurumları vəziyyətlə bağlı məlumatlandırıblar. Fövqəladə Hallar Nazirliyinin nümayəndələri dəfələrlə binaya baxış keçir və binanın yararsız olduğunu desə də hələ ki, heç kəs binadan köçürülməyib. 37 ildir bu yataqxanada mən yaşayıram bala. Üzr istəyirəm, nə ayaq yolusu var, nə hamamı var, nə tualeti var, nə 10 ildir qazı var. Biz hansı dördə yaşayırıq? Biz xahiş edirik ki, yuxarıda oturan vəzifəli şəxslərdən bizə əncam eləsinlər, bizim ərzəmizi, şikayətimizi geri qaytarmasınlar. Bir ana kimi prezidentdən xahiş edirəm ki, bizi tezliklə bu qəzəli binanın altından çıxarsın. Bizi çıxarmırsa, körfə tifillərə yazığı gəlsin. Ola gələcəyin əsgəri olacaq, ola gələcəyin anası olacaq. Onlardan nə gözləyəcəksən? Hani sən müddətli bu şəraitdə yaşayın? 107 aydır biz bu təhlükə altında qalmışıq. Fevqalada gəlir. Hə, 7 aydır da yan küçüb tökülüb bura. Ona görə ki, biz 7 aydır burada qalmışıq. Fevqalada gəlir. Bir gün təhlükə altında da çıxın bayra. Sabah çıxın bayra. Birinci gün gəlirəm, ikinci gün gəlirəm, hələ gəlmir. Beni elə yubadın. Biz elə küçədə qalmalıyıq, yox ay oğul. Yaxşı, bax məktubla hansısa orqanlara, hara müraciət? Hər yerə vermişik, bir dənə Hacıbalıya qədər gedib çıxmamışıq. Hacıbalıya deməmişik. Hə, oraya qədər bizim məktublarımızı ötürmürlər. Bura nə ünvanı gedir? Hə? Hansı qəsəbə gedir? Abdullayev küçəsi. Oraya qədər bizi ötürmürlər. Suraxan qəsəbəsi gedir. Başdan deyir, Suraxan Suraxanı rayonu, Hövsən qəsəbəsi, Abdullayev küçəsi. 24. Yine 24. Hə. Ona görə deyirəm ki, ay oğul, xahiş edirəm böyük vəzifədə olanlar, rəhbərlərdən, prezidentimizdən bir ana kimi bizi küçədə qoymasın. Bizi köməli gələsinlər, yardım eləsin, patki sürüb vermir. Şikayətə götürüb bizi buraxmırlar. Bəs belə zülüm olmaz axı. Desin ki, çıxıb gedəsin bir şey deyir. Qurban olum deməyinə sizə iş eləmir. Azərbaycana qulaq as. Hem milyonlar kart pul gəlir, servet gəlir. Niyə Azərbaycan vətəndaşı bu vəziyyətdə yaşamalı? Bakan yoxdur. Baxan yoxdur. Həmin qazandığımı verim həkimlərə, alır geri çıxacaqlar. Bu yataqxanada 3 dənə şəhid alır. Bir dənə Qarabağ 50 var. Biri var, biri mənim özüm. İkinci qrup Qarabağ 50-yə mən 16 ildir. 16 ildir ev növbəsindəyəm, mənə ev verən yoxdur. 11 ildir torpaq növbəsindəyəm, bələdiyyə mənə deyir ki, mənim torpağım yoxdur. Nə qədər biz bu vəziyyəti yaşamalıyıq? Nə qədər biz bu qədər əziyyət çəkməliyik? Va budur Qarabağ 50-dir. O qayda dəhşətdə, o qayda fənətdə yaşayır. Neçə illərdir Qarabağ 50-dir. Pilakən. Pilakən neçə alınmır axı? Qarabağ əlinin biri mən. Yağlısı var, padvalı var. 16 ildir ev növbəsi, 11 il torpaq növbəsi. Budur Qarabağ əlinin. Mən dediyim budur. Bizim təhlükəsizliyimizi qoruyasınız. Başlayalım. Bir birinci mərtəbədə yaşayıram. Padvalın içi hamısı antisanitariyadır. Tökülür kanalizasiya birinci mərtəbənin padvalına. Yuxarı yuxarıdan batır. Aşağı aşağıdan o qıraq o qırdaqdan bu qıraq. 2-3 dənə ortada şey var, pilləkən vardı, o da üstü getdi. Qarabağ döyüşü iştirakçısı. 22 ildir yataqxanada yaşayıram. Yataqxananın biri var, dövlət verə, öz gücümlə tapıb almışam kimdənsə. Amma indi uçur. Demək olar ki, 8 aydır gəlirlər, gedirlər. Amma ortalıqda heç nə yoxdur. Bəs deyir, qəbulda oldunuz mu? Dünən olduq. Harada? Fövqəladə Hallar Nazirinin, elə bir ki, nətədir, mavindir. Nə dedilər? Dedilər ki, birinci gün sizə cavab verəcəyik. Cavab verəcəyik. İndi birinci gün gözləyək. Amma heylə... Sizə birinci gün gözləmişik. Hə, da indi... İndi bu birinci gündə gözləyərik. Amma bina gözləmir. Bina bir gün böyür uçurum, bir gün uçurum. Və bir özün təhlükə qədər. İndi böyük adam, qalan adam bitər. Uşaq məktəbə gedir. Uşağa hər dəqiqə gülmək olmur. Birdən görürsən uşağın valideyni mağazinə dönür. Gecikir bəli, uşaq tək qalxmalı. Tək qalxdı, elə ki. Yıxılıb cədə ola bilər. Gözləyirlər ki, kimsə zədələnə, ya kimsə ölə, sonra gələlər.
Mən 10 ildir burada yaşıram. Anam xəstə, yorğan düşür, evimə bax. Altı başı ailəyik. Uşaqlarım ikinci kvartirada, qızımla oğlum kvartirada çıxıb. Bir oğlum hamısı kvartirada. Bu bir otaqda altı başı ailə necə yaşasın? Babı, altı nəfər yaşırdı. Bəli, altı nəfər. Üç uşaq, üç uşağımdır. Yoldaşım Əhmədə gedim. Uşaqlarım da iki oğlan, bir qız. Altı başı ailə burada. Üç nə? Patologa bax. Anam bu vəziyyət anqula xəstəsidir. Nə xəstəsi? Anqula qışqı xəstədir. Xəstədir. Skoru çağırıram. Neçə bax, neçə ildir mən baxıram. Yol tək anayam. Skoru gələ bilirmi bura? Gələ bilmir. Qalxı, gəl, gəlirsə deyir qalxmırıq. Öyk istədim, uzuya aparam, bir şey eləyə bilmə. Aparat çıxarda bilmə. Uzuya? Oca arvadı, 80 yaş var, 90 yaş var. Bu arvadı aşağı düşüb qaldırmaq olar, həkim çağırmaq olar. Uzuya apara bilməli, aparamı ki, uzuya dedik edəm. Hər an valla betonda, Allah elə uçar edər valla. Biz zəhənnəmi çıxa bilər, bu qoca arvadı nətə aparaq? Qoca arvadı nətə çağırmaq? Belə vəziyyətdə yaşayır. Belə vəziyyətdir, budur. Vəziyyətimiz budur. Üç uşaqdır, yox, iki uşaqlarım hamı kvartına qalır. Altı başı, üç tane uşaqdır. Ancaq vəlbəlilə gözləyin, gözləyin, nə vaxta qədər gözləmək olar. Allah eləməsə, ölüm hadisəsi olandan sonra hə. Vəziyyətim ağırdır.